Ben demirem olmaz olar. Sen istesen olar Rabbim. Ben demirem dolmaz dolar. Sen istesen dolar Rabbim. İstemesen gınçaların boynu kalar çiğninde yay, yarım yaylah olar eşkim yaz yaz diyer solar Rabbim. Sən istəsən ürəklərin çol bitirməz atəyində qaynar çeşmə ağlar bulud bulaq başın bula rəbbim Sansızlıqda güsür atəş yaza julmaz çol bitirməz bulud kökmüş bəbəklərim bulud kökmüş bəbəklərim ətəyimi sular rəbbim Sen istesen doğularam yenilikler eteğinde. Sensizlikte parmaklarım hasret saçın yolar Rabbim. Her yerde derdi vardır, derman da vardır. Ve halgın derdine acıyanların yanında tabiblik iddiası eleyenler de az değil. İlk azıldan beladır ve belə də olubdur. Doğru illə oğrunun rəhləri bir olduğuna görə aygırlar da at gezdirməyə meydan tapıblar. Dərdə dərman söylədi hardasa mən tula tək güdməlisən quyruğumu. Dətlə dərman qapısını çalmalıdır. Dərdə görsən məyib heç yanda umu, yəni intizar. Hər tərəfdən söylədi dərdimi. O huyan olsa həman dərdim mən. İki tərəfdən də dərd oxunur. Tərsədən get özünü sən də oxu. Dərdi əmsiz eləyən naməhsən. Tərmana axirdən oxuyandan namərdurlar. Bilməyib dərdi təbiblik eləyən eləyən bilməyib dərdi təbiblik eləyən eləyər minlər əlifqətli yumox. Dərdi əmsiz eləyər tərsəliyi. Əmdirər dərtdliyə bir ömrü sumaq. Belə də demək olar ki bu təbiblər donun oğurlayanlar o uşaqlar o uşaqlar nağırlarında əl çatmaz qəlalçələrdə yaşayan devlərə taydılar ki arpanı itin və sümüyü atın qabağına töküblər və töküllər onlar həmişə bağlı qalmalı rezalet pislik təkcəbbür Riyâ kapısını açık ve açık kalmalı menaet, bir üzlülük, doğruluk kapısını bağlı koyuplar. var. Yani onlar da, yani onlar Kur'an'da işare olunan kimi kapının yerine damlan evlerine inirler. Ve onların bu işleri emni kapılarını tanınmaz eyleyir. Ey vəsayibli isə adam royi ist. Xas be hər dəsti nə vağd dam dəst. Sayın dinləyicilər görürlər ki, işıq paylı qadimlər dərdi də dərmanı da də yaxşı tanıyırmışlar. Və elə bu düşüncəni nəsərindəymiş onlar yüzlər quraşdırdıqları nağillərdə bunca dərinliyə el tapıptılar. Onlar bir balaca nahılda, onlar bir balaca nahılda devin sasımış niyetini gözü bağlı uşakların, uşaklarına okutturan yerde, onlar bir balaca nahılda devin sasımış niyetini gözü bağlı uşaklarına okutturan yerde, hancı bir qapının açıq olmasını da göstədib dilər. İnsan dediyi kimi təalallahın məsnəvisidir. Və məsnəvi kimi əsərlər də insanın qəraətini dəyişdirənlərin yaramaz əllərini açıp oxutdurandırlar. Məvlanalar Nəfsin qara yazı taxtasının üstündə ağ yazmaqla öyrədiblər və öyrədillər. O kişi tozlu torpaqlı, əlində bir su məşqi bulaq başından yetişdi. Gördülər ki, o gördü ki, kəndin əhli zarıltı azarına düşüblər. işin ne olduğundan haber tuttu. Dediler bu çayın suyu hamını bu güne koyuptur. Hoyuhan misafir dedi o sudan men de doyum karın içmişim. Çanağımı da doldurmuşum. Görürsünüz ki olduğumdan da sağlamam. Ne ehalisi, misafirin sözüne inandılar. Ve ne de misafirin gönülü azarlandıran ahan çaydan bulandı. Ne onlar çeşmenin gözünü tanıyırdılar, ne de misafir mesirinde, mesirinde gada belaya tuş gelen çayı. Onların aralarında bir görünmez hayil duvar vardı. çünki onları bir-birisinə oxunmaz və inanmaz eləyirdi. Mərzil bəhraynı ləhyaltəkiyam. Bir ayrısı yoldan yetişdi. Omsafirin firiştəliyinə çövrəli bağladı və əhalinin də de yazığılıqlarına dərindən bir ah çəkdi. Axər ilm-ı ghaibeyn, yəni iki deryanın üzgüngüsü təhlə təhcə eliyə bilər. İki deryanın üzgüngüsü təhcə eliyə bilər. Dərdə mərhəm olsun. Və elə buna xatırdır ki, həqqə bitən peyambərlər bəndəliklərini bütünlüklə nümayişə qoymaqdan ötür lat le xalqın içində yaşamağa qatlaşmalıdırlar. Məvlana Peygəmbər məktəbinin peyğəmbərlər məktəbinin ərdəmli şagirdi yaxşı bilir ki, su başdan bulanmayıbdır. Və məsumluğa və məsumluğu bu bulaşıq çaya qaytarmaq xətən də olsa olmayan deyil. Masnavi-nin 5-ci dəftərində yaramaz ovçu xumar gözlü ahunu ulaqlarını, şəhrlərin ahuruna bağlayıbdır. Ulaqlar yeyib xaşalanandan sonra atmacasını ahuya atmacasına ahuya ki gözleri samanın azı tozundan azışmıştı. Değiller fil burnundan düşmeyip sen ki Yeda duvarsız bir yabanın yemini duvarsız bir yabanın yemini yiyen ve pöhre yemine nazeliyen ahu dolxsanır ve yüreğinde onlara değir گر فلک انداخت ما را در عذاب کی رود آن طبع و گر گدا گشتم گدا رو کی شوم ار لباسم کهنه باشد من نوم گر فلک قویدو من اشکنجهیه قنماده طبعیم قوشو اسکیهلیه سالمازم من Solmaz əmnən əskidon olsam mələk gər diləndirsə məni darcöz fələk dilənç olmaq ayrıdır dilənçi sifət olmaq ayrıdır sənin duzağın iç içərindir sənin duzağın içərindir mənim duzağım eşiyim Mənim yolumu boğan yefəstdir, sənin yolunu boğan aldığın nəfəs. Mən güclərimdəki zənciri sürməkdə, sən də zəncirə dönmüş həyatını sürürsün. Sürürsün, sürüyəh gözətçim. Yavrulur hər kəs mənə bir zənn ilə. Yox işi sinəmdə odlu sidrilə. Laç nələməndən deyil sırrımız o. Şörməməzlik gözlərə olmuş duzaq. Məvlə körəlim nəylər, nəylərsə gözəl elə. <laughs>